Salam, hər vaxt xeyir olsun əziz tələbələr. Bu videoda mən sizə fondlarla bağlı məlumat verəcəm ki, Azərbaycanda yaradılan fondlar və imtahanda istifadə oluna biləcək hissələr. Deməli, fondlardan ilk öncə başlayaq elə neft fondundan. 1999-cu ildə yaranmışdı. Biz bunu SOCAR-la qarışdırmırıq. SOCAR 1992-dir, neft fondu 1999-dur. Bunun əlavə olaraq Heydər Əliyev fondu var, 2004-cü ildə yaranıb. Bax, bunu da tələbələr qarışdırır Heydər Əliyev ordeni ilə. Heydər Əliyev ordeni 2005-dir, Heydər Əliyev fondu 2004. Arada bir fond saxladım, çünki bunun səbəbi var, onu son hissələrə saxlamaq istədim. Bu, Silahlı Qüvvələrə Yardım fondudur. 2002-ci ildir, Heydər Əliyevin ikinci prezidentliyi dövrünə düşür. Məhz niyə saxladım? Çünki 2020-ci ildə Silahlı Qüvvələrə Yardım fondu ləğv olunur, onun yerində Yaşad fondu yaradılır. Bax, bunu da yadda saxlayın. 2021-ci ildə isə Qarabağ Dirçəliş fondu yaradılmışdı. Yaşad fondu ilə qarışdırmayın. Birinci Yaşad fondudur, sonra Qarabağ Dirçəliş fondudur. Sağ olun, növbəti videolarda görüşərik.